təbirləsi üçün bunu geniş yayırıq. Mütləq buna görə, məsələn, tort iridirsə, götürüb bir fəskanı eləməyin. Açma belə alasan ala. Ona görə deyirəm ki, bunu geniş yaymaq lazımdır. Bunu... Sonra sakin. Bak hoşunda. Buradan alır. Dağda alır orada. Dağdan bisküvit dökülür. Başında da ağac var ya onun. Kızlar işleyipler, hayvanlar alemine ait teknikada. Tarımızı kesel. Ay, biz. Bu at, tələbələr hər bir-bir əllə çəkiblər tortların üzərinə. Bu poni atının düzəldilməsi. Bu ambre texnikası, üzərindəki isə tapalet texnikasıdır. Burada dantel, bunu şokolad parçadan hazırlamışıq və ali aparı desenli parça dibində hazırlamışıq. Əllə çəkilən şəkil rəsim. Qızımız da ilə belə həm watercolor texnikasıdır, həm də baxın, dağa dırmaşan qız. Bunu tələbəmiz Saadət işləyir. Burada isə çat texnikasıdır. Çata baxın. Çat texnikasıdır. Həm üstdən, həm aşağı nahiyəsi və ortasındakı dekor işləmə güllərlə hazırlanır.